Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış meyxanaçı Balayeli Maştağalı avtomobil qəzası keçirib. Bir Azaz Xəbərcomu istinadən xəbər verir ki, bu barədə aparıcı Tarix Əliyev məlumat verib. O bildirib ki, axşam saatlarında Zabrat körpüsündə maşın aşıb. Qəza zamanı avtomobilə ciddi ziyan dəyib. Avtomobildə meyxanaçılar Ruslan və Balayeli Maştağalı olub. Aparıcı bildirib ki, onlar xəsarət almayıb. Allah şəfa versin, amin, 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 Müdafiə Nazirliyi, amin.